kanala abone olmayı ve bildirişler açmayı unutma. Mən yuxudayam. Yes, bəli, sən yuxudasan. Və yuxuda Trigintaseptemi görürsən. Daha doğrusu siz Trigintaseptemi eşidirsiniz. Trigintaseptem kanalına hoş gəlmişsiniz. Mən həmişə kimi Septem, sadəcə Septem deyin. Tringa deyim, demeyin, Triganata demeyin, prosta Septem deyin. Bugün sizinlə həftə sonu, daha doğrusu mənim üçün həftə sonu, siz üçün həftə içi Suicide Guy, intihar gədəsi oynayırıq. Və idarə falan, bu oyunu çüçüt oynamışam, azca oynamışam. Amma kanala atmamışam vaxtı ilə, bilmirəm niyə. Amma çüçüt bilirəm də yəni oynamağı bunu. Tak, bildiyim qədər buralarda da nəsə var, onları yığmaq lazımdır. Əslində bir poxa yaramır o yığdığımız şeylər. Prosta yenə də yəni yığsaq yaxşı olar. Məncə. Hə? Nəsə bir xeyri var ya yox bilmirəm. Amma yoxdur görürüm burada. Nəsə yox, radionu götürək gedək. Tak, bu oyunda məqsəd bilirsiniz nədir? Bu oyunda bizim adam bu gədə, bu gədə deyək də buna. Nə deyək? Bunun adını nə qoyaq? Nə qoyaq bunun adını? Bunun adını xanlar qoyaq. Bu xanla bu oyunda bu xanlar adlı gədəni atmaq lazımdır burdan. Niyə? Çünki qaqaş yuxu görür. Yuxuda isə yuxudan oyanmağın ən yaxşı variantı güya da, yəni özünü atıb yuxuda öldürməkdir. Ona görə də heç bir şey. Çalışırıq bu oyunda yuxudan oyanaq. Yuxudan oyanmaq tutun ən yaxşı yolu, amma beləcəniz atıb özünü kravatında oyanmaqdır. Və mən sən belə, vəh, çox baba səsləndirmə eləyiblər, buna dəyişət dərəcədə pul töküblər, vəh, səsi çıxarmaq üçün. 9 milyon dollar ayrıblar bunun bir dənə səsləndirilməsi üçün, belə vəh eləməsi üçün. Yəni, pivənin tökülməyini belə səsləndirməyiblər də yəni. Bu arada içki pis şeydir, içkiyə yaxın durmayın. İşte, əgər arxa fonda vertolyot səsi eşidirsinizsə, bilin, ya qonşumuz plüsos deyir öz evini, ya da ki, mənim notbookumun vertolyot səsidir, uçmağa hazırlaşır. Hə, deməli, bu yuxudur. Bundan hamısı yuxudur. Bundan heç birinə inanmayın, burada baş verənən hamısı yuxudur, da divarda görürüyor da. Pivə yer düşəsidir, yerə düşəsidir və biz yuxudan oyanmalıyıq ki, pivə yerə düşməsin, vaxtında götürək. Görsən, orada yazıb, diqqət, təhlükə. Mən tez bir zamanda yuxudan oyanmalıyam, köp ivəni tutam. Bu arada bilmirdinizsə, sizə deyim, gördüyünüz yuxular sizin yuxudan oyanmağınızın son saniyəsində əmələ gəlir əksəriyyəti. Sadəcə o son saniyə biz üçün sonsuza qədər uzana bilir. Vabşəm, belə çoxlu stollar var. Hər stola yaxınlaşıb bir-bir oradakı tapşırığı yerinə yetirmək lazımdır ki, axırda oyana bilək. Oyanıb nə pox yiyəcək, oyanıb butulkanı qaldıracaq dediyim kimi. Aha, qatar. Qatara nə eləmək lazımdır? Hə, bildiyiniz kimi oyunda məqsəd özümüzü necəsə məhv eləməkdir. Bunu açdıq, nə oldu, nə olur? Hə, bu açıldı. Hə, heç nə, məqsəd yenə də deyim sizə. Yəqin ki, burada qatarın altında qalmaqdır məqsəd. Ona görə də gedirik qatarın uç hissəsinə. Çünki yadımda qalıb. Qatarın uç hissəsinə də biz çatan deyilik, ona görə düşürük. Qatar yolundan prosta gedirik. Qatar gələnə qədər. Ümid edirəm, gələcək də ya, hə, gəlir və görsün, kölgəsini görürüm. Gəl səni qucaqlayam! Getdi. Bu birinci yuxu. İndi gedirik ikinci yuxuya. Davay, tez-tez, tələsmirik. Pivə vaxtında düşməmiş. Pivə düşməmiş vaxtında. Bu nədir? Hə, keçir bunu. Nəyisə götürmək üçün keyboard, boxpad, eyni vur. Eyni... Eyni vur, hə, vəsio, eyni vurursan daşıyırıq. A düyməsi, ya da nəysə, bizə joystick deyil. Bizə joystick deyil, amma tullana bilirik, hə. Bu tərəfə keçdik. Nə deyir? Aftiorka, aftiorkanı götür, aftiorkanı. Aftiorka ilə bunu açmaq lazımdır, yəqin ki. Yadımda qaldığı qədər belədir, də yəni.
Deyən biz nəsə götürməliyik axı, mən demişəm. Hər oyunda, hər levelda balaca-balaca belə nəsə bir şey olmalıydı. Balaca-balaca bir şey olmalıydı. Çox aydınlatıcı idi elə izaham. Balaca nəsə bir şey olmalı, göyə dəyişdi də. Balaca heykəl olmalıdır, səhv eləmirəmsə. Balaca heykəli götürməliyik hər səviyyədə. Dostlar, balaca heykəl burada hardadır? Yoxsa burada yoxdur balaca heykəl? Bak, burada heç buradan gəldik. Bu nədir? Şo, bildim, 16-da qalmalıyıq. Dak, bu daşı yəqin atacağıq. Atmağa necə atırıq? E düyməsindən. Çox bomba atdıq da indi biz. Dak, biraz da yuxarı. Və salam. Bilsəz, çox rahat qarşılaşıram bu ölümlərlə. Yəni, belə çox rahat da. Heç nə olmamış kimi, adi bir şeymiş kimi. Oyundur da, yəni. Dak, nədir bu? Nədir bu? Ah, bizi yad planetlər işğal edib. Daha doğrusu uğurlayıb. Bizə zond yerləşdirəcəklər 5-ci nöqtəmizə. Necə deyərlər? Bu fırlayır, bu da fırlayır. Yaxşı, bu sağ, biri sağ sol eləyir, biri sol sağ eləyir. Aşağı yuxarı eləyir. Tak, gedik görək burada nə var. Aa, bax, bunları deyirəm, bax. Bunları toplamaq lazımdır, bu heykəlləri. Burası o birisi mərhələlərdə niyə o heykəllər yox idi, bilmirəm. O birisi iki dənəsində yox idi o heykəllər. Tak, gedək görək nədir məqsədimiz. Bura nədir, bura nədir? Bura bağlıdır. Bura nədir belə? Tak, yad planetlər bizi uğurlayıbsa, yad planetlərin özü hardadır? Tak. Yad planetlərin gəmisi niyə belə narahatdır? Və məndə oyun az-az donur. Bilmirəm niyə. Onu heç cür qarşısını ala bilmirəm. Üzürü sayın. Tak, burada heç yaxşı şeylər görmürəm. Burada çox əziyyət çəkəcək deyəsən. Bura düşsək, oradan götürmək. Kubik görürəm. Demək ki, 2 dənə kubiki üst-üstə qoymaq lazımdır. Bu nədir? Vurdum. Nədir bu? Hə, nə oldu? Tak, budur, budur, budur. Tak, başa düşdüm. Deməli, görürsüz ora da çox hündürdür. Ora çox hündürdür deyə bizə 2 dənə kubik lazımdır. 2 dənə kubik lazımdır deyə biz birinci çıxmalıyıq, bu yuxarıdakı kubiki yerə salmalıyıq. Özə necə bir şəkildə yerə salmalıyıq? Bax, belə bir şəkildə ki, üst-üstə dursun o kubiklər. Aha, batırdıq elə yücə. Yücə batırdıq elə vəziyyətə. Hoppa, hoppa. Ha. Xoşuma gəlmir. Kubiklərin durmağı xoşuma gəlmir. Oh, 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 vəsio. Aa, 3 dənəymiş kubik. Yəni, ya ona tər... Aa, başa düşdüm. Məncə ikisi də bəs eləyir ya burada. Ha, yoxsa... Cəhd eləyərik də, nə olar? Başımızdan da itəliyək bunu, əla. Tak, bunu da götür, gəl bura. Tak, məncə bəs eləyərik 2 dənəsi. Xahiş eləm, denən ki, bəs eləyər. O, şükür ə, şükür ə, şükür, şükür. Davay, davay, qaç, qaç, qaç. Gedək görək nə açıldı hardasa. Yəqin ki, o qapı açıldı. Qırmızı yazılan qapı. Babu. Yox, açılmadı. Yaxşı, gedək görək. Ha, dur. Ha, nə, a, qırmızı düymə indi qırmızı oldu. Daha doğrusu, düymə qırmızı oldu. Biz ara çıxırıq bu arada. Gözümüzü yev hansısa planetə çırpmalıyıq, böyük ehtimal. Yerəzada, ya Yerəzada qayıtmalıyıq, ya yad planetlilərə əsəb eləməliyik. Nə bilim. Oy, dondala, hə, yox, düzəldi. Düş görüm aşağı, aşağıda nə var? Nə var aşağıda? Heç nə yoxdur aşağıda. Və hara gedirik, bilmirsən? Biz harasa getməliyik də, məlum məsələ. Elə nə oldu? Bu sonsuz kosmosda qalası olduq.
Bir tane planetten zaten yoktu. Bizi oğurlayan oğraşlar. Oğurlayan oğraşlar. Oğurlayan oğraşlar hardan oğurlayıp bizi? Lap yanıtmaz oldu ki. Adem mədənə gelmiş, Adem mədənə badam yemiş. Madem ki Adem mədənə badam yemiş, niye bize getmemiş? Oh, ilk defeden düz dedim. Mən neymiş hemen. Tak, yaxş, fırran bir de. Buralar indi fırran, görüm nə var buralarda. Yox, ne ojeli bir dana planetdən zatdan yoxdur, nə bilim. Yer kürəsi, Mars, nə bilim, Jupiter, Saturn, Neptun, Uran, nə bilim, bir dənəsi yoxdur. Tak. Bu nə parıltıdır bu? Oh! Ət ağa, bu şeydir, günəş. Sən öl günəşdir. Başa düşdüm, sən öl başa düşdüm. Özüm ölüm başa düşdüm. Özümüzü günəş aparırıq. Özümüzü günəş aparırıq, sən öl. Bundan, düymə ilə, hə? Özüm ölüm, özümüzü günəş aparırıq. Özümüzü belə öldürürük bu dəfə. Qoy oturun burada, oturmaq olur burada. Nə kreativ üsul idi, al özünü öldürməyin. Günəşdə.